Lənkəran Şəhər Heydər Əliyev Mərkəzində Lənkəran Astara Regional Təhsil İdarəsinin bir illik fəaliyyəti ilə bağlı regionun bir qrup media nümayəndələri ilə görüş keçilib. Görüşdə 29 müxtəlif media qurumunu təmsil edən jurnalist iştirak edib. Görüş zamanı idarə müdiri Regional Təhsil İdarəsinin bir illik fəaliyyəti dövründə görülən işlər barədə yeni işə qəbul, vətəndaş müraciətləri, şagird nailiyyətləri, təhsil işçilərinin peşəkar inkişafına yönələn təlim və vebinarlar, MİQ və sertifikasiya üzrə statistika, buraxılış və ali məktəblərə qəbul imtahanının nəticələrinin təhlili, regional təhsil idarəsinin tabeliyində olan ümumi təhsil müəssisələrinin təmir tikinti, istilik təminatı və məktəb reformasına keçid ilə bağlı hesabat xarakterli məlumat verib. Media nümayəndələrini maraqlandıran müxtəlif sual və təklifləri cavablandırıb. Sonda Heydər Əliyevin 100 illik yubileyi münasibətilə Astara rayonu Dənizkənarı Park Bulvar kompleksində keçirilən təhsil festivalında göstərdikləri dəstəyə görə bir qrup media nümayəndələri Lənkəran Astara Regional Təhsil İdarəsi tərəfindən təşəkkürnamə ilə təltif edilib. İdarə adından görüşü iştirak edən media nümayəndələrinə təşəkkür edir və işlərində uğurlar arzulayırıq.